Artıq neçə ildir ki, paytaxtda toplanan tullantılar Balaxanı bərk məşəyə tullantılarının çeşidlənməsi zavodunda çeşidlənir və emal edilir. Bəs bu zibillər necə və hansı üsullarla çeşidlənir, emal edilir? Bütün bu prosesləri öz gözümüzlə görmək üçün zavoda yollandıq. Paytaxtın müxtəlif ərazilərindən gətirilən həmin bu tullantılar gördüyünüz bu xüsusi texnikalar vasitəsilə yuxarıya, yəni çeşidləmə kabinasına göndərilir. Bu hissə isə çeşidləmə zavodunun ikinci mərhələsidir və burada bütün insanların özünə məxsus iş sahəsi var. Burada əsas məsələ nədən ibarətdir? Bütün bu tullantılar əl vasitəsilə seçilir. Deməli, salam xanım, siz burada hansı çeşidləmələri atırsınız, hansıları ayırırsınız? Hal-hazırda plasmatı, plasmat olan yeri atırıq, kardonları ve kardon olan yeri atırıq. Deməli, məsələn, bunu götürüb atacaq bu hissəyə. Bu çünki yararsızdır. Yararsız tullantılardan isə enerji qəbul edilir. Deməli, burada əsas məsələlərdən biri də diqqətli və ayıq-sayıq olmaqdan ibarətdir. Nəyə görə? Çünki burada müxtəlif tullantılar var. Gördüyünüz kimi, hər kəs çox diqqətlidir. Qutuları qutular olan qutuya atırlar. Alüminium qabları ya plasmasları isə onun özünə məxsus olan qutuya atırlar. Dedim ki, il ərzində 200 min ton tullantı qəbul edilir və həmin bu gördüyünüz bu hissədə isə tullantılar yararsızdır və yararsız olduğuna görə xüsusi texniki avadanlıq vasitəsilə, yəni bu avadanlıqla yandırılma məntəqəsinə göndərilir. Burada tullantılardan çıxan qədim əşyalar və suvenirlərdən ibarət xüsusi bir guşə yaradılıb. Bu hissədə müxtəlif zinət əşyalarından tutmuş qab-qacaqlara kimi bütün əşyalara rast gəlmək mümkündür. Çeşidləmə prosesi nəticəsində ölkədə təkrar emal sənayesi üçün ucuz xam mal bazası formalaşır. Tullantıların ümumi həcmi azalır. Təbii ehtiyatlara və enerjiyə qənaət olunur. Yeni iş yerləri yaradılır. Bu fəaliyyət nəticəsində tullantıların ətraf mühitə mənfi təsirinin azalması isə xüsusi əhəmiyyət kəsb edir. Ruhiyyə Balakişiyeva, Əziz Əzizov, ATV Səhər.